Ermənistanın Qaragöl ətrafındakı təşvişi Zəngəzur dəhlizinin açılması prosesini çətinləşdirmək və ləngitməyə hesablanıb. Bunu Rusiyalı tarixçi və politoloq Aleksey Kuznetsov Ermənistan Müdafiə Nazirliyinin Zəngəzur istiqamətindəki vəziyyəti güc yolu ilə həll etməyə hazır olduğu açıqlamasına cavab olaraq bildirib. Politoloq rəsmi İrəvanın bu mövzuda ard-arda sərsəm açıqlamalarının 9 Noyabr bəyanatının bəndlərinə zidd olduğunu və kommunikasiyaların açılması prosesinin ləngidilməsinə hesablandığını deyib. Poqraniçnomu li prigraniçnom konfliktie mezhdu Azerbaycanom i Ermeniyoy <laughs> nastoyashcheye vremya rechi eti ne mozhet. Hazırda Azərbaycanla Ermənistan arasında heç bir sərhəd və ya sərhədiyanın müzakirədən söhbət gələ bilməz. Çünki körk arasında hazırda dövlət sərhədi yoxdur. Sadəcə xəritədə naməğlup tarixdə çəkilən müəyyən bir xətt var. Bu 1975-ci də Müdafiə Nazirliyinin 6-cı mətbəəsində çap olunan xərtədə əks olunub. Sonradan 1977-ci də Sovet İttifaqının konstitusiyasına əsasən təsdiqlənib və o vaxtdan bəri məlum səbəblərlə real vəziyyət heç bir şəkildə qanunla təsdiqlənməyib. Faktiki olaraq deyə bilərik ki, Ermənistan-Azərbaycan sərhədinin 500 kilometrlik məsafəsində delimitasiya və demarkasiya prosesi yalnız qafan bölgəsində möhkəmləşdirilib. Bu proseslər hələ çox davam edəcək və yalnız dövlət sərhədinə bağlı iki tərəfli müqavilənin imzalanması ilə başa təbilər. Qaydalara görə Müdafiə Naziri dövlət sərhədinin qorunmasına cavabət deyil. Alek Kuznetsov bildirib ki, Ermənistanın bu bölgədə ciddi hərbi əməliyyatlar aparmaq üçün nə siyasi iradəsi, nə də hərbi texniki imkanları var. Ən əsası da mental baxımdan cəmiyyətin zehni dəstəyinə sahib deyil. Международная граница Армения охраняют пограничные органы Федеральной службы безопасности Российской Федерации. Ermənistanın dövlət sərhədi Rusiya Federal Təhlükəsizlik Xidmətlərinin sərhəd orqanları tərəfindən qorunur. Buna görə də Ermənistan Müdafiə Nazirinin bu açıqlamasının dövlət sərhədinə heç bir aidiyyəti yoxdur. Bu məsələnin 3-cü, 4-cü tərəfin iştiraki ilə həll ediləcəyini söyləmək absurddur. Zəngəzurda, Qaraqöl bölgəsində baş verənlər. Vlad mənim üçün termin baxımından aydındır. Daxili auditoriya hesablanmış Ermənistanın hərbi-siyasi təxribatıdır. Bunun səbəbi Zəngəzur nəqliyyat dəhlizinin böyük ehtimalla sərhədin bu hissəsində başlamasıdır. Xəritədəki bu ərazi ətrafındakı təşviş Zəngəzur dəhlizinin açılması prosesini çətinləşdirmək və ləngitməyə hesablanıb. Paşinyanın heç bir dəhlizin olmayacağını söyləməsi 10 noyabr 2020-ci tarixli razılaşmanın bəndlərindən birinə qarşı çıxmaqdır. Ermənistandakı siyasi hakimiyyətin məqsədi seçki qabağı sabitliyini təmin etmək və Paşinyanın vəziyyətə nəzarət etmədiyini göstərməkdir. Lakin o vəziyyətə heç bir halda nəzarət etmir. Ni politicheskoy voli, ni voenno-tekhnicheskiye vozmozhnosti Ermənistan Müdafiə Nazirliyi istənilən açıqlama verə bilər. Ancaq indiki vəziyyətdə onların təxminən 8000 insan itkisi, 10000 fəvarilik, 5000 yayım məhalı, hərbi texnikanın 4/3-nü itirib. Yəni indi Ermənistanın Qara Göldə olan heç 250 Azərbaycan hərbiçisini belə gücüylə çıxarmaq üçün nə siyasi iradəsi, nə hərbi texniki imkanları, nə insan, nə də maddi resursları var deyə politoloq bu mövzuda Ermənistanın siyasi mövqeyini mənasız adlandırıb. Јунајна Мазова, Бако ТВ.